Tam Kanal 13-ün izləyiciləri səhər saatlarından artıq Bakıda külək və qasırğa nəticəsində şəhərin bir neçə yerlərində ağaclar aşmışdır. Bax, gördüyünüz bu böyük gövdəli ağac isə yolun bax bu istiqamətinə aşıb hal-hazırda günorta saatlarından bax müşahidə elədik. Bax, bu gördüyünüz böyük ağac yolun bir hissəsini tutmuşdu. Günorta saatlarından müşahidə elədik. Heç bir adiyyatı qurumlardan gəlib, bax, bu əraziyə yaxınlaşan olmadı. Ən maraqlısı budur ki, bəs bu gördüyünüz bu yoldan keçən avtomobil sürücüləri necə? Bəs onlara bir problem yaradırmı? Bax, indi hal-hazırda bir avtomobil gəldi.